Əziz və hörmətli yeni çağrıçılar. Bir gün 3 nəfər yol gedərkən quyuda xoşbəxtliyin olduğunu görürlər. Onlardan biri yaxınlaşıb xoşbəxtlikdən çoxlu pul istəyir. Digəri isə bir başqa arzusunu dilə gətirir. O biri isə sadəcə sual verir. Ay xoşbəxtlik, sən nə istəyirsən? Xoşbəxtlik cavab verir ki, quyudan çıxmağı. O da əlini ona uzadır və xoşbəxtliyi quyudan çıxarır. Beləcə o gündən sonra həmin adam hara gedirsə, xoşbəxtliklə ona yoldaşlıq edir. Digər yoldaşları da anlayır ki, xoşbəxtliyə əl uzatmaq, dəstək olmaq lazımdır. Odur ki, xoşbəxtliyə əl uzadan, buna çalışan hər kəsə salam olsun. Məlum olduğu kimi, yeni çağrışları dəstəkləyən növbəti qonağımız Melbourne Universitetinin fəxri professoru, Avstraliya Tədris və Məktəb Liderləri İnstitutunun direktoru, bestseller müəllifi John Hattie'dir. John Hattie'nin bestseller sayılan Görünən Öyrənmə kitabı şagirdlərin öyrənməsinə təsir edən amilləri ortaya qoyur. 800-dən çox meta-analizin sintezindən formalaşan kitab 300 milyondan çox şagirdin qatıldığı 100 mindən çox tədqiqatı əhatə edir. Bu dünyanın ən böyük tədqiqatı sayılır və dəyişiklik üçün məktəb modeli adlanır. Professor həm də mindən çox elmi məqalənin müəllifi, 200 dissertasiyanın və 52 kitabın elmi rəhbəridir. O, həmçinin Hattie Ailə Fondunun prezidentidir. Fürsətdən istifadə edərək dəvətimizi qəbul etdiyi üçün və dəyərli vaxtını bizə ayırdığı üçün cənab Hattie'yə təşəkkür edirik və eyni zamanda yeni çağrışları dəstəkləyən, bu işdə töhfəsi olan komandamıza, T-Network'a, həmçinin Təhsil Nazirliyinin rəhbərliyinə xüsusi təşəkkür edirik. Cənab Hattie, xoş gəlmişsiniz. And it's wonderful to be there. I wish I was there in person in Azerbaijan, but it's nice to still be able to talk to you. Çox xoşdur sizin proqrama qoşulmaq. Cəfər bəy, mən əlbəttə ki, istəyərdim özüm də Azərbaycanda olum, amma yenə də bu da çox gözəl bir fürsətdir. Mütləq bir gün bunu təşkil edərik. Biz də bunu çox istərdik. We wish so too, John, and we will do our best to make that reality one day. Cənab Hattie, icazənizlə söhbətimizə başlayaq, daha doğrusu suallara keçid edək. Cənab Hattie, siz çıxışlarınızın birində qeyd etmişsiniz ki, mən dəyişikliyin təmsilçisiyəm. Təhsildə nəyi dəyişməyə çalışırsınız? John, we would like to switch to Q&A, question and answers. The first question is, in one of your speeches, you mentioned that you represent the change. So what are you trying to change in education specifically? I'm trying to reintroduce the notion of expertise into the profession. I'm trying to move from discussions about what works to what works best, and I am trying to make schools as inviting places for students to come to. Bilirsinizmi, mən belə deyim. Birinci olaraq, mən peşə baxımından müəllimlik peşəsində ixtisas və yəni ekspert bacarıqları, ekspert ixtisası, mütəxəssis ixtisasının artırılması, bu ixtisasın təkmilləşdirilməsi anlayışını yenidən daxil etməyə çalışıram, dəyişikliyi təmsil edərək təhsildə. Həmçinin hansı üsulların, yanaşmaların özünə doğrultduğunu müəyyən etməyə çalışıram və hansı üsulların ən yaxşı səviyyədə özünü doğrultduğunu müəyyən etməyə çalışıram. Bununla yanaşı, təhsil ocaqlarının tələbələr üçün onların arzu etdiyi, ora gəlmək istədiyi bir yerə çevrilməsində həmçinin mən təhsildə dəyişiklikləri təmsil edirəm. Çox təşəkkürlər, cənab Hattie. Və müşahidələrimə görə siz həm də müəllimlərin dəyişiklik təmsilçisi olması ideyasını təbliğ edirsiniz. Necə edək ki, hər müəllim bu ideyanın təmsilçisi olsun? Ümumiyyətlə, təbliğ etdiyiniz digər əsas ideyalar nələrdir? Thank you, John. Speaking about representing change, based on my observations, you also promote the idea that teachers are the representatives of change. So, how can we make every teacher represent this idea? In general, what are the other basic ideas that you promote? Well, certainly the
largest source of variance in schools that we have any control over relates to the teachers. And one of the things that teachers like to do is talk about teaching. I want to change that. I want them to talk about the impact of their teaching. I want to talk about what it means to be a learner in that class. And I want them to see learning through the eyes of the students. Bilirsinizmi, maraqlı məsələ odur ki, məktəblərdə, əgər biz müəllimlərdə bu dəyişikliklərdən danışırıqsa, yəni müəllimlərin dəyişikliklərin təmsilçiləri olmasından danışırıqsa, nəzərə almaq lazımdır ki, bir çox dəyişən məqamlar var məktəbin içində, dəyişənlər var, belə deyək. Müəllimlər çox zaman tədris haqqında danışmağı xoşlayırlar. Nəyi tədris etdiyini, necə tədris etdiyini danışırlar. Amma daha yaxşı olar ki, onlar sinifdə və həmçinin də şagird və tələbələr üzərində yaratdıqları təsir haqqında danışsınlar. Yəni, bu tədris hansı anlam kəsb edir, məhz təsir yaratmaq baxımından. Bu daha önəmlidir, nəinki sırf elə tədris haqqında danışmaq. Yəni, müəllimlər yaratdığı təsiri ön plana çəkməlidirlər. İrəlidə bu mövzuya toxunacağıq, cənab Həddi. İndi isə bunu soruşmaq yerinə düşər ki, əslində mən bildiyim qədərilə siz musiqi təhsili almışsınız. Sizcə musiqi notları təhsildə öz əksini necə tapır, necə tapmalıdır? Bu notlar bizdə təhsilə bağlı hansı çağırışları yaratmalıdır sizcə? I guess we will revisit this specific issue, talking about the teachers being the representatives of change. But as far as I know, to the best of my belief, you received education in music. So, John, how do you think musical notes are reflected in education? You know, if we draw such a parallel, such a comparison, how they should be reflected? What kind of calls or what kind of tones should these notes set about education? When we did a study of adults and what teacher they most remember to have a big effect on them, there were two things. Either that teacher turned you on to their passion, or that teacher saw something in you didn't see in yourself. Music, certainly when I was a teenager, was one of my passions, and I was lucky to have teachers who were able to turn me on to that passion, Mr. Biggs. And also I became, for a short time, I was a music teacher. And so I hope I also shared that passion. So passion is one of those things that's common to expert teachers. You see it, you can feel it. Sometimes it's hard to measure in any other way than seeing it, but it is one of the big factors that makes a big difference in terms of the quality of teachers. Bizim apardığımız tədqiqatlar, bir neçə tədqiqatlarda təhsil prosesində, öyrənmə prosesində yaranan təsirləri araşdırırdıq və ən böyük təsirlərdən biri oydu ki, coşqu hissi, ehtiras hissi, yəni öyrənməyə olan həvəs, ehtiras, o coşqu hissi və sizin fərqinə varmadığınız, amma sizdə olan hansısa konkret bir istiqamətdə, hansısa fənə, hansısa sahəyə olan o ehtiras, o his, o həvəs, o coşqu var, amma siz onun fərqində deyilsiniz. Məhz müəllimlər də bax bu iki məqamı bir növ üzə çıxarmış olurlar. Birini onlar sizə aşılayırlar, yəni o ehtirası, hansısa sahəyə olan həvəsi, ehtirası, coşqunu. Digərini isə sizdə olan o coşqunu, o həvəsi bir növ üzə çıxarırlar. Mən iş ondadır ki, mənim bəxtim gətirmişdi uşaqlıqda, mənim yaxşı musiqi müəllimlərim var idi və onlar məndə olan bu musiqiyə olan sevgini, həvəsi üzə çıxara bildilər, aşkar edə bildilər. Sonra taleyin hökmü ilə mən özüm musiqi müəllimi oldum və mən bu təcrübəni öz tələbələrimə şamil etdim. Öz tələbələrimdə, yəni həm o coşqunu daşımış oldum üzərimdə. İllər üzrə. Həm bir tələbə kimi, sonra bir müəllim kimi, sonradan da tələbələrimə onu aşılaya bildim. Yəni, bax, mən bunu qeyd etmək istəyirəm. İngiliscə passion, yəni o ehtiras, o coşqu, o həvəs. Bu başlıca məsələdir, dediyiniz sualla bağlı. Cənab Həddi, musiqi ilə davam etsək,
Musiqidə maraqlı bir məqam da odur ki, musiqidə istənilən səs sıralaması musiqi açarı ilə başlayır. Bəs təsvir sistemində açar funksiyasını kim yerinə yetirir? John, to Bu continue, barədə nə düşünürsünüz? with the music question, any sound sequencing in the music starts as with a music key, with a musical key. So who performs the key function in the education system, in your opinion? Well, sometimes teachers are more like conductors, and that all their work is done prior to the performance. Then the performance is the musicians playing to what they're expected to do from the conductor. Sometimes teachers don't give up that role and stand in the front the whole time, and they never teach students to be the musicians. And so I see that the key they start in would depend very much on the conductor, but we need to spend a lot more time appreciating the performance and getting the students, and many times, to overlearn the performance so they can experience that emotion of beautiful music. Bilirsinizmi, Cəfər bəy, bu müəllimlərin musiqi açarı ilə bağlı sualınıza cavab olaraq, müəllimlər çox zaman bu prosesdə, əgər musiqi dili ilə desək, dirijor rolunu oynayırlar. Və müəllimlərin fəaliyyəti daha çox səhnədə çıxışdan öncə baş verir. Yəni orkestrin, musiqi qrupasının çıxışından öncə baş verir. Onların hazırlanması, yəni repetisiyalar və digər. Sonrası artıq ifaçıların üzərindədir o məsuliyyət, o çıxışla bağlı. Amma bəzi müəllimlər o qədər bu prosesə öyrəşirlər, o qədər alışırlar ki, onlar sonra da, yəni səhnədə də öz rollarını davam etdirməyə başlayırlar və ifaçılar üçün maneçilik törədirlər. Yəni ifaçılar o təcrübəni özləri yaşamalıdırlar. Yəni söhbət öyrənmədən gedir, tədrisdən gedir. Özləri də bu prosesin coşqusunu, onun ehtirasını hiss etməlidirlər ki, daha da kamilləşsinlər. Və təəssüf ki, bəzən görürsən ki, müəllimlər həddindən artıq çox yüklənirlər, həddindən artıq çox bu dirijor rolunu ifa etməyə başlayırlar. Cənab Hatti, bəs görünən öyrənmə yolunuz necə başladı? Ümumiyyətlə, görünən öyrənmə nədir? Niyə təsirçiləri görünən öyrənməyə fokuslanmalıdırlar? Thank you, John. Next question, if I may. How did your visible learning path start? In general, what is visible learning about? Why should educators focus on visible learning? Well, it started by observing that everybody I met as a teacher, a fellow academic, every article seemed to know truth. Everything they did, they claimed they have evidence that what they did worked. And that did not make sense to me. I was a student once and I knew that wasn't the case for me as a student, but every educator always can tell you and provide evidence what they did worked. So I decided to collect the various meta-analyses to change the question from does it work or doesn't it work to the relativity of how big the effect was when it was worked. And that changed the discussion quite a lot. Collecting the data, given my background as in measurement, wasn't difficult at all. It just took time. The hard part was making sense of it. And that's when you ask, what is visible learning? It's about trying to make the learning visible to the students, to the teachers, and to the school leaders, and the work I'm doing now, and to the parents. It happens in the brain, it happens in the head. And so many times it's not visible. And so that's, for many students, that makes it very, very hard because they can't hear how to solve problems, how to do strategies. Whereas great teachers brings that alive and makes them hear. So the big message about visible learning is helping teachers see learning through the eyes of students and helping students learn to become their own teachers. Why should they use it? Well, there are many other models out there people can use. So I'm not here to advocate that anyone should or should not use it. We've been using it now at about 10 to 20,000 schools around the world, and it can change the focus
of schools dramatically to put the focus more on what the students understand by learning, what the students understand by progress, what the students understand by achievement. And we saw that so clearly during COVID and hybrid teaching that we had to stop as the adults talking so much and start getting the students to talk about how they were learning. And that's why I think you should look at visible learning. Sualınıza cavab olaraq mən qeyd edeyim ki, biz müşahidə prosesində mən ümumiyyətlə, mən elə tələbəlik dövründə mən bunu müşahidə etmişəm ki, müəllimlərdir, təhsil işçiləridir, bu sahədə çalışanlar, onlar həmişə istifadə etdiyi yanaşmaları və üsulları doğru olduğunu, özünü doğrultduğunu iddia edirdilər. Yəni, hər kəs öz növbəsində iddia edirdi ki, onun yanaşması, təhsildə istifadə olunan metodlar, üsullar, onlar doğrudur, özünü doğruldur. Lakin mən hələ tələbə dövründə bunu sual altında saxlayırdım, sual verirdim ki, nə dərəcədə bu doğrudur. Və yavaş-yavaş meta-analiz həyata keçirməyə başladım. Meta-təhlil prosesində müxtəlif məlumatları toplamağa başladım ki, öyrənim nə dərəcədə bu reallığı əks etdirir. Çünki mənim fikrimcə tam doğru deyildi. Məlumatların toplanılması o qədər də çətin məsələ deyildi. Sadəcə vaxt yüklü məsələ idi. Yəni, daha çox vaxtım, zamanım buna sərf olunmuşdu. Əsas məsələ toplanılan məlumatların təhlili idi ki, varacağımız nəticə həqiqətən də ağla batan məntiqi olsun. Burada, yəni məhz bu məqamda bizdə o görünən öyrənmə formalaşmağa başladı. Əyani öyrənmə, görünən öyrənmə. Görünən öyrənmə həm tələbələr üçün, həm müəllimlər üçün, həm valideynlər üçün ki, indi biz onun da üzərində işləyirik, hiss olunan, görünən olmalıdır. Nəticə etibarilə, təsirlilik etibarilə, effektivlik, səmərəlilik etibarilə. İş ondadır ki, təhsil, bilirsinizmi, o elə bir fenomendir ki, beyinlərdə baş verir. Heç də həmişə onu sezmək, görmək, hiss etmək, ölçmək rahat deyil. Və visible learning dediyimiz o görünən öyrənmə ilk növbədə müəllimə imkan verir ki, tələbənin gözü ilə tədris prosesinə baxsın. Tələbə necə qavrayır, tələbə necə başa düşür, necə anlayır, onu ön plana çəkmiş oluruq. İndi bunun istifadə olunması və yaxud olunmaması təbii ki, bu hər bir sistemin, hər bir təhsil sisteminin öz seçimidir. Amma bizim bu visible learning dünya səviyyəsində hardasa 10-20 min arası məktəb dünyanın müxtəlif yerlərində bu yanaşmanı tətbiq edir və biz xüsusilə COVID-19 pandemiyası zamanı, özünü təcrid zamanı, məktəblərdə məhdudiyyətlər olduğu zamanı bunun nə dərəcədə təsirli olduğunu gördük. Məhz təhsilin və tədris olunan materialın tələbələr baxımından düzgün anlaşılması. Yəni, müəllim bilməlidir ki, tələbə necə anlayır, onun tədris etdiyi materialı tələbə necə başa düşür, təsir, yəni ortadakı o təsir necə ifadə olunur, hansı səviyyədədir. Bunu başa düşmək üçün həmin bizim bu visible learning, görünən öyrənmə metodologiyası çox faydalıdır. Cənab Haddi, görünən öyrənmə həm də dəyişiklik üçün məktəb modeli adlanır və siz qeyd etdiniz ki, bir çox məktəblərdə bu modeldən istifadə olunur. Bu modeli tətbiq etmək istəyənlərə çağırışınız nədir? Onlar hardan başlamalıdırlar? Haradan başlasınlar? John, where to start with application of this model? It is in a way a challenge, if you like, in addressing many needs. So what is the starting point for applying and implementing this model? Well, we use a model that starts with good diagnosis, good discovery. The previous question is a good lead for me because many schools say we want visible learning, and our reaction is, and what is the issue? What is the problem to which visible learning is the answer? So at the beginning, we have a capability process that we ask schools to go through to work out what they're good at and what they need, where they need improvement. And then we tailor our program
to those particular issues. So there is no one single program. Let me pause there, Martin, and then add to that. Mən belə deyim, Cəfər bəy, əvvəlki sualınız əslində bu suala yaxşı bir müqəddimə oldu. Belki biz sonra bu suala keçdik. Çünki ilk növbədə visible learning-in, yəni görünən öyrənmənin mahiyyətini anlamaq lazımdır ki, o əsas etibarilə nəyə vurğu edir. Vurğu da qeyd etdiyim kimi, məhz təhsili tələbələrin gözü ilə görməkdir, hiss etməkdir. İndi gəlirəm sizin o sualınıza. Bilirsinizmi, başlama deyəndə başlanğıc üçün ilk növbədə düzgün diaqnoz aparmaq lazımdır. Yəni, məktəbdə olan hazırki vəziyyəti düzgün kəşf etmək, araşdırmaq, diaqnoz qoymaq lazımdır ki, hal-hazırda nə yaxşı alınır nəticə etibarilə, nə səmərəlidir, nə özünü doğruldur, nə özünü doğrultmur. Bunu müəyyən edəndən sonra artıq bu visible learning yanaşması ehtiyaclara görə tətbiq olunmalıdır. İndi mən davam edim fikrimi. Please continue, John. Let me give you an example. We ask the teachers, what do they mean? What is a good learner in their classroom? We also ask the students, and we put those two results up in the staff room. And very often, teachers have very rich descriptions of learning. But sadly, the students think good learners are those who sit up straight, pay attention, and watch the teacher work. Very compliance related. That is a stunningly good starting point. Misal üçün, bax, belə deyim, biz bir sual verdik, eyni sualı müəllimlərə və tələbələrə ünvanladıq ki, yaxşı öyrənmə və yaxşı öyrənən nədir sizin fikrinizcə? Müəllimlər cavablarında çox ətraflı təsviri belə bir məlumat verdilər ki, yaxşı öyrənmə prosesi filandır, yaxşı öyrənən budur. Bunun müqabilində, bunun fonunda təəssüf ki, tələbələrin verdiyi cavab daha çox davranış uyğunluğu üzərində qurulmuşdur ki, yaxşı tələbə müəllimi diqqətlə dinləyən, müəllimin dediklərini izləyən, müəllimin dediklərini icra edəndir. Yəni, daha çox icra edici fokus, icra edici nəzər var idi. Halbuki sual daha həcmli, daha geniş idi. Yes, John. That's it. Cənab Hatti, görünən öyrənmə məktəblərdə nəyin səmərəli olub-olmadığını müəyyənləşdirmək üçün əslində həm də bir yol xəritəsi təqdim edir. Tədqiqatlarınızın hansı nəticələri sizi təəccübləndirdi? Ümumiyyətlə, öyrənmə prosesinə təsir edən amillər, tədqiqat nəticələriniz barədə başqa hansı məqamları xüsusi vurğulamaq istərdiniz? John, that was very interesting to know. And to follow up, visible learning provides a kind of roadmap in identifying what is effective, what actually works well in schools. So what results of your research actually surprised you? In general, what factors affect the learning process? What points would you like, what issues would you like to highlight about your research results, your research findings? I did not expect to find that 98% of things that we do to students raise their achievement. I expected far more failures. But that also pointed out that teachers who then argue that they can raise achievement aren't saying very much, because everybody can. So that was the first surprise, and it always surprises me. The other surprise is that when you look at those teachers that are above the average in terms of their impact compared to those below the average, it's not related to how they teach, which is what our most of discussion is about. It's not related to the structures of the school, how the schools are set up, how the classes are set up. The biggest factor relates to how they think. And we've spent too much time talking about teaching and not enough time about the moment-by-moment decisions that teachers have to make and that evaluative thinking that's so powerful. Maraqlıdır ki, mənim gözləntimə rəğmən, Cəfər bəy, 98% istifadə olunan, müəllimlər tərəfindən istifadə olunan, tətbiq olunan üsullar tələbələrin yüksək nailiyyətlərini təmin edir. Təsəvvür edirsiniz. Yəni 98% praktikada, təcrübədə istifadə olunan üsullar özünü doğruldur. Tələbələrdə yüksək nəticələrə səbəb olur. Yəni mən əslində bu rəqəmin daha aşağı olacağını, daha
çox boşluqların olacağını yəqin edirdim. Tədqiqatın nəticələrinə baxmayaraq. Digər bir müqayisəni də deyim. Deməli, fəaliyyəti, iş səmərəsi, iş fəaliyyəti orta səviyyədən yuxarı olan müəllimlərin fəaliyyətlərini təhlil etdik. Ki, bu müəllimlər orta səviyyədən yuxarıdadırlar. Yəni, onların verdiyi fayda yüksəkdir nisbətən digərlərinə baxanda və araşdıranda məlum oldu ki, işte söhbət burada onların tədris üslubunda deyil, tədris tərzində deyil, strukturda deyil, düzülüşdə deyil, sinif otağının qurulmasında, düzülüşündə hətta belə deyil. Məsələ onların düşüncə tərzində imiş. Yəni, onlar tədris prosesini necə beyinlərində düşünürlər. Onların məsəl zehni yanaşmasındadır. Bunu qiymətləndirmək xüsusilə vacibdir. Yəni, müəllimlər təhsil olaraq tədris etdiyi o prosesi necə düşünürlər, hansı təsir yaratdığını nə dərəcədə fərqinə varırlar. Bu, əsas amillərdən biri idi. Cənab Hatti, düşüncə tərzi demişkən, Görünən Öyrənmə kitabında açar sözlərdən biri də uğurdur. Qeyd edirsiniz ki, uğurun nə mənaya gəldiyi ilə bağlı dəqiq bir fikir olmalıdır. Bəs sizin uğurlu məktəb şərhiniz nədir? Hansı xüsusiyyətlərə məxsus məktəblər gələcəyin məktəb modelini formalaşdıracaqlar? John, one of the key words in the Visible Learning book, in your book of Visible Learning, is success. You know that there must be a clear idea, a clear understanding and picture of what does the success mean. So what is your interpretation, if you like, of a successful school? What features will make a school the future model for everyone else? I use the phrase progress to achievement. Too many schools focus only on achievement, which means many students don't feel invited. But every student, no matter where they start, no matter what their background, can make progress. And schools that focus on progress, that have high expectations for all the students, that they can gain at least a year's growth for a year's input. Those are the best schools in any place in the world. And so I'd also hope that across the school leader has discussions about what those high expectations are, what progress looks like, so that it's shared right across the school. But progress to achievement is the answer. It's not just achievement. Cəfər bəy, bu sualın cavabı belədir ki, mən bunu belə bir ifadə ilə səsləndirərdim. Progress to achievement. Nailiyyətə gedən o təkamül yolu. Nailiyyəti aparan təkamül. Nəinki nailiyyət. Bir çox məktəblər hədəf və məqsəd etibarilə nailiyyəti seçirlər. Yəni, nailiyyətlə bağlı müəyyən planka, müəyyən qiymət və s. göstəricilər, belə deyək. Amma bu göstəricilərə aparan yol, yəni o progress dediyimiz, təkamülə aparan, inkişafa aparan, o inkişafı özündə təcəssüm etdirən, hansısa göstəricilərə aparan yol təkamül yolu, daha vacibdir. Odur ki, məktəblər məhz bu təkamül yolunu seçməlidirlər, nəinki sırf hansısa göstəriciləri, nailiyyətləri. Çünki hər bir tələbə müəyyən irəliləyiş göstərə bilər, müəyyən təkamül yolunu keçə bilər. Bunun üçün təbii ki, imkan yaradılmalıdır. Digər bir məsələni də qeyd edim. Yeri gəlmişkən, məhz bu məktəblər ən uğurlu məktəblərdir dünyada. Ki, onlar məhz təkamül yolu ilə, inkişaf yolu ilə hədəflərə irəliləyirlər. Digər məsələ odur ki, məktəb liderləri deyəndə həm inzibati cəhətdən, həm direktorlar və digərlər, məktəb liderləri, onlar müntəzəm olaraq, mütəmadi olaraq gözləntilər haqqında, bu təkamül inkişaf yolu haqqında müzakirələr aparmalıdırlar. Yəni, bu prosesdə iştirak edən müəllimlərlə, tələbələrlə və digərləri ilə. Bunlar çox vacib amillərdir. Çox sağ olun, cənab Hatti. Bəs məktəb üçün təkamül yolu nədir? Thank you, John. So what is the progress to achievement? What is that pattern and path to achievement for a school, in your opinion? Teachers
need to be very clear what each student brings to the lesson, and then set a success criteria that is above where the students are now, and making those what it means to be successful in a lesson very clear to the student. And in that way, they know how to interpret the teaching and the feedback. Whereas for too many times, when you ask students what it means to be successful, they say to finish it on time and to hand it in. Oh, how boring. I want students to enjoy the challenge, but they can only do that if you know what success looks like, such as in their video games, in their sports life. They know what success looks like and they want to invest. But that doesn't happen enough in classrooms. Təkamül yolu məktəbdə Cəfər bəy, odur ki, hər bir tələbə, yəni hər bir müəllim üzr istəyirəm, bilməlidir ki, hər bir tələbə tədrisdən nəyi götürür, nəyi aparır və nəyi verir. Yəni tələbənin, şagirdin tədris və öyrənmə prosesində verdiyi və götürdüyü nədir? Onu müəllim aydın şəkildə anlamalıdır. Hər bir tələbənin bacarığını bilməlidir ki, nəyə qadirdir, nəyə bacarır və hər dəfədə bir addım daha irəli, bir pillə daha yuxarı meyarlar müəyyən etməlidir. Bilməlidir ki, filan kəsin göstəriciləri budur, onun bacarıqları budur, filan şeyi bacara bilər, artığını da, daha çoxunu da bacara bilər, o daha çoxunu da meyar olaraq müəyyən etməlidir. İkinci məsələ də nədir? Bu da əks əlaqədir, əks rabitədir. Yəni, müəllim tədris etdiyini, çatdırmağa çalışdığını, aşıladığını sonradan tələbədən öyrənməlidir ki, tələbə bunu necə qavradı, necə anladı, necə başa düşdü. Burada o əks rabitə, qarşılıqlı əlaqə, yəni bu rəylərin öyrənilməsi, fikirlərin öyrənilməsi çox vacibdir. Tələbələrə sual verirsən ki, sizin fikrinizcə uğurlu öyrənmə nədir? Yəni, uğur tədrisdə öyrənmədə nədir? Çox cansıxıcı bir cavab verirlər. Yəni ki, verilən o quiz olsun, suallar olsun, imtahan olsun, onu vaxtında o sualları cavablandırıb müəllimə vermək. Müəllimin verdiyi tapşırığı ayrılmış vaxtda düzgün icra etmək. Yəni, bu qədər görürlər. Halbuki, mən çox istərdim ki, tələbə və şagirdlər video oyunlardır, idmandır, müxtəlif idman növləridir ki, o haqda nə qədər müfəssəl onlarda ətraflı uğur anlayışı var. Yəni, onlardan soruşsan ki, filan idman növündə uğur nədir? Ətraflı deyəcəklər. Video oyunlarda nədir? Onu da ətraflı deyəcəklər. Yəni, ən azından bu təhsildə də onlarda belə bir anlayış olsun. Çox sağ olun, cənab Hatti. Öyrənmədən danışmışkən, hər birimizin özünə məxsus öyrənmə stili var. Və bir sıra maraqlıdır ki, bir sıra mütəxəssislər də düşünür ki, bizim hekayəsəvər beynimiz var. Sizcə təhsil müəssisələri bu məsələyə nə qədər diqqət edir və yaxud nə qədər diqqət etməlidirlər? Ümumiyyətlə, bu fərqlilikləri təhsil prosesində necə tənzimləmək olar? Thank you, John. A number of experts, they think that we all have a kind of a story-loving brain. And speaking of learning, each of us has its own unique learning style. So how to regulate these differences in the teaching process when you have a story-loving brain and when you have kind of a unique style of learning? Well, firstly, there is no evidence at all for learning styles. And certainly, if you look at how students learn certain things, there are good ways of doing it, and there are not so good ways of doing it. And in schools, a lot of that doing is verbal. It requires students to have high levels of verbal knowledge, reading knowledge. And yes, some students may start learning one way rather than the other, but ultimately it comes down to teachers teaching them various learning styles so that they're not dependent on one, and looking at the different strategies kids learn. Let me stop there and come back, Martin. Thank you, John. Əslində, Cəfər, bu öyrənmə tərzlərinə dair hər hansı bir elmi araşdırma və elmi sübut yoxdur. Yəni, belə əsaslı bir elmi dəlil yoxdur. Bununla belə qeyd etmək istərdim ki, özünü doğruldan və doğrultmayan öyrənmə üsulları var.
Təbii ki, tələbələr və şagirdlər onlar müxtəlif şəkildə öyrənirlər. Bəzi məktəblərdə daha çox verbal, feili izahlara, yəni daha çox oxu ilə bağlı üsullara müraciət edilir, istifadə olunur, verbal öyrənmədən istifadə olunur. Əsas odur ki, müəllim müxtəlif növ tədris üsullarından istifadə etsin. Tək bir üsuldan, bir metoddan istifadə etməsin. Verbal və digər üsulları istifadə etsin ki, şagirdlər, tələbələr mümkün qədər çox materialı qavraya bilsinlər. İndi fikrimi davam etdireyim. Please continue, John. We did a synthesis of studies on learning strategies. And it turns out that many students that we think of below the average have a very limited number of strategies. And when it doesn't work, they keep using the strategies that don't work. Our job is to teach them alternative strategies. So when the first doesn't work, they have alternatives. İş ondadır ki, burada həmçinin də sintezdən istifadə etmək lazımdır. Qarışıq və fərqli tədris və öyrənmə üsullarından istifadə etmək lazımdır. Bəzi tədris strategiyaları çox məhdud tədris üsullarından ibarətdir. Bu da özünü doğrultmur. Bəzən görürsən ki, tədris üsulu özünü doğrultmur, amma müəllim durmadan eyni üsuldan istifadə edir. Təbii ki, bu da nəticə etibarilə səmərəsiz olur. Bizim işimiz odur ki, müəllimlərə bu müxtəlif tədris üsullarını öyrədək, aşılayaq, görsədək ki, tələbələr də tədris olunan materialı anlaya bilsinlər. Çox təşəkkürlər cənab Ati. Və öyrənməklə bağlı belə bir fikir də var ki, öyrənmə ehtiyac deyilsə unutqanlıq başlayır. Öyrənmənin qalıcı olması üçün öyrənmə kəşf etməyə söykənməlidir deyilir. Kəşfə söykənən öyrənmə prosesinin təşkili üçün nələr tövsiyə edirsiniz? Ümumiyyətlə, necə edək ki, öyrənmə ehtiyaca çevrilsin? Bu baxımdan tədris prosesində sizcə hansı dəyişikliklərə ehtiyac var? Thank you very much, John. There is such an opinion, John, about learning that forgetfulness begins if there is no need for learning. So when there is no need for learning, then starts the forgetfulness. And it is said that in order for learning to be permanent, learning must be based on discovery. So what would you recommend to organize the learning process based on discovery? In general, how do we make a learning to become a need? And in this regard, what changes are needed in the teaching process? Well, yes, it always helps to have a purpose for learning. And surely it should be more than just passing tests. We look at the balance between the surface knowledge, that's the facts and the content, and the deeper knowledge, which is relating those ideas and having purpose. And our argument is you need both. And you need to move from the content to the deeper knowledge. So often what happens in schools is we never move past the surface content. And worse, some of our above average students prefer more content because they are very good at playing that game. So I think we've got to get that balance right between the surface and the depth. And that's when students are less likely to forget. Cəfər bəy, sualınıza cavab olaraq həmişə məqsəd yönlü təhsil faydalı olur. Yəni müəyyən məqsədin olması və məqsəd yönlü təhsil faydalıdır. Lakin burada məqsəd yönlü deyəndə təbii ki, məqsəd heç də testlərin uğurla verilməsi ilə bitməməlidir. Səthi bilik və daha dərin bilik, bunların hər ikisi vacibdir tədrisdə. Səthi deyəndə, yəni daha çox məzmun etibarilə təhsil proqramında, kurikulumda göstərilən o əsas məzmun etibarilə olan material və bir də daha dərin bilik. O daha dərin bilik məhz daha çox o məqsədə bağlıdır. Tədris prosesində biz məqsəd olaraq nə güdürük? Nəyi gütdüyümüzü biz dərin əhatə etməliyik prosesdə. Bəli, məzmun da vacibdir. Ona mən səthi bilik deyirəm. Amma bununla yanaşı həmçində daha dərin biliyin aşılanması bizim qoyduğumuz məqsədə xidmət etməlidir. Təəssüf ki, bir çox məktəblərdə iş yalnız o səthi biliyin aşılanması ilə bitir.
bir haldakı məktəblər bunu çox qəşəng bacarırlar, çox gözəl bacarırlar. Yəni bu kurikulumun, məzmunun çatdırılmasını. Amma biz gərək, təbii ki, mən inkar etmirəm, hər ikisi vacibdir. Biz gərək bunun çox gözəl balansını tapaq və hər bir zaman məqsədi unutmayaq ki, biz təhsil sistemində ümumiyyətlə və təhsil prosesində nəyi təqib edirik, nəyə nail olmaq istəyirik. Cənab Haddi, yeri gəlmişkən, bugünə qədərki yeni çağırışlarımızın bir çoxu ənənəvi tədrisin özünü doğrultmadığını, şagirdlərin tədrisə həvəssiz yanaşdığını vurğulayıblar. Yəni, o sizin başda qeyd etdiyiniz o coşqu məsələsində axsadığımızı qeyd edirlər. Yazılarınızdan sizin də bu məsələ ilə bağlı həmfikir olduğunuzu bilirəm. Belə olduğu halda tədris prosesinin necə bir dizayna ehtiyacı var? Thank you, John. Next question, if I may. Many of our new students, they have stressed that traditional teaching, conventional teaching is falling short, and students are reluctant in relation to the learning. I know from your publications that you also think alike on this specific issue. So having that said, having that being a case, what kind of design does the teaching process need to change the situation? We need to have more attention on teaching strategies as well as content. We need to have more teachers releasing responsibility from doing everything to teaching the students to become their own teachers and learn that skill. And we need to bring the fun and enjoyment back into learning by making sure we move from the surface to the deep. And let me say, there are many schools that's happening now. In education, we often look for failure and try and fix it. I'm much more interested in looking for success and scaling it up, using those three principles. Mən belə deyərdim, Cəfər bəy. Bir çox tədris strategiyalarında məsələlər vardır ki, onlar ilk növbədə müəllimlər üzərində qurulubdur. Biz daha çox elə etməliyik ki, tələbələr özləri üçün bir müəllim olsunlar. Yəni, tələbələrin özünə müəllim bacarıqlarına yiyələnməsi çox vacibdir. Müəllimlər çox yükləniblər. Yəni, o surface dediyim, yəni səth, təhsildə səthdə olan, yəni məzmunla bağlı olan vəzifələr müəllimlərin üzərində həddindən artıq çoxdur. O vəzifələrin fonunda müəllimlərə imkan yaradılmalıdır ki, onlar daha çox təhsil prosesində olan dərin məsələlərə fikir versinlər. O dərin məsələlərdən də biri məhz tələbələrin müəllimə çevrilməsidir. Yəni, tələbə özü fərdi şəkildə öyrənə bilsin və əldə etdiyi bilikləri bir növ müəllim kimi istifadə edə bilsin. Digər bir, deməli, mənə tövsiyə edərdim, biz təhsil və öyrənmə prosesindəki olan o coşqunu, o ehtirası yenidən qaytırmalıyıq. Bunun üçün də qeyd etdiyim kimi, yəni də səthdən daha dərinlərə varmalıyıq. Çox zaman biz təhsildə görəsən nə yanlışdır, bunları yanlış cəhətləri axtarırıq, amma mən təklif edirəm, mənim yanaşmam budur ki, gəlin uğurlara baxaq, ya o uğur hekayələrinə baxaq, o müvəffəqiyyətlə bağlı olan məqamlara baxaq və onları artıraq, onları daha da miqyaslı edək, daha da gücləndirək o cəhətləri. Cənab Haddi, cənab professor, həqiqətən də çox maraqlı bir çağırışdır və çox önəmli bir çağırışdır ki, şagirdlər əvvəlcə özlərinin müəllimi olmalıdırlar. Və sizcə şagirdləri müəllimə necə çevirə bilərik? That's a very interesting idea, John, getting the students to become the self-teachers, if you like. And speaking of students, well, how do you think we can make students to become teachers, how they can be self-learners or self-teachers? Let me give you an example. During COVID, we invented this notion called teach back. Once a week, students had to teach back to another student, to a group of students, to their parents or to the teacher, what they had been learning that week. So teachers had to teach the students how to prepare a lesson, how to get the content, how to make it enjoyable, how to
understand what kinds of errors that can be made. And it was dramatic. The students loved it. And you actually heard, as the teacher, you heard the students thinking aloud. And so I think that it's very, very possible to do it. So remember, teach the students to teach back. Mən sizə bir şey deyim bu sualla bağlı Cəfər bəy. Covid-19 pandemiyası zamanı, o məhdudiyyətlər zamanı, özünün təcrübə zamanı biz tələbələrlə belə bir şeyi praktikada sınadıq. Teach back deyirik onu biz ingiliscə. Yəni öyrəndiklərini digərlərinə öyrətmək. Və həftədə bir dəfə bunu biz praktikada sınadıq. Tələbələr nə edirdilər? Onlar öyrəndiklərini həm yaşıdlarına, sinifdəki olan o dostlarına, həmçinin valideynlərinə və digərlərə, icmada olan digərlərə də öyrəndiklərini öyrədirdilər. Təbii ki, indi müəllim bu prosesi bir o qədər maraqlı, bir o qədər zövq verici və coşqulu etməli idi ki, tələbə bundan həm həvəslə iştirak etsin ki, yeri gəlmişkən bu baş verdi. Tələbələr böyük həvəslə iştirak etdilər, dinlədilər. Onlar həmçinin bu proses imkan verdi ki, müəllim səhvləri də, yanlışları da görsün. Yəni tədris prosesində olan yanlışlardan söhbət gedir. Və tələbələr bunu çox böyük sevgi ilə, çox böyük coşqu ilə qarşıladılar. Və bu da bir imkan verdi ki, tələbələr öz fikirlərini, öyrəndiklərini ifadə etsinlər. Şifahi şəkildə ifadə etmiş olsunlar. Yəni bunu mən sizə bir misal kimi deyirəm və özünü tamamilə doğrultdu bu yanaşma. Cənab Həddi, siz əks əlaqənin əhəmiyyətinə xüsusi vurğu edirsiniz və hətta deyirsiniz ki, nəinki müəllimdən şagirdə, şagirddən də müəllimə əks əlaqə önəmlidir. Şagirddən müəllimə, müəllimdən şagirdə əks əlaqə prosesi necə təşkil olunmalıdır? Bu baxımdan əks əlaqənin effektivliyi üçün bizimlə hansı tövsiyələrinizi paylaşa bilərsiniz? Thank you, John. You emphasize the importance of the feedback. So what recommendations can you share with us for the effective feedback? Because you underline the importance of feedback from teacher to the student and also the backwards from the students to the teachers. So how should this process of feedback from the student to teacher be set up, be organized, and what recommendations can you share with us for the effective feedback? The big issue with feedback is how variable it is. The same feedback works today, it doesn't work tomorrow. And we need to switch our attention from the teacher giving feedback to how the student receives it. And we use the idea that the feedback needs to be heard, understood, and actionable. And teachers would well profit from listening to how the students are hearing, understanding, and actioning the feedback. And that's the best way for them to improve their feedback. Əks rabitədə, əks əlaqədə, Cəfər bəy, burada bir çox dəyişənlər var. Hətta mən sizə bir şey deyim ki, əks rabitə bir gün özünü doğruldur, digər gün özünü doğrultmur. Əks rabitədə rəy və mülahizələrin öyrənməsində əldə etdiyiniz nəticələr bir gün keçərli ola bilər, digər gün keçərli olmaya da bilər. Yəni, burada John'un elə chat bölməsində də qeyd edib ingilis dilində, bu feedback dediyimiz əks rabitə, o ilk növbədə eşidilə bilən, yəni başa düşülən mənasında. Yəni, onu eşitmək, qavramaq, onu həzm etmək mümkün olmalıdır tələbə üçün, bir. Və həmçinin müəllim üçün də, çünki söhbət iki istiqamətli rabitədən gedir. İkinci, anlaşılan olmalıdır, yəni məntiqi olmalıdır. Həmin bu rabitədə səslənən fikirlər və s. Üçüncü də, onun üzərindən tədbir görmək mümkün olmalıdır, actionable olmalıdır. Yəni, tədbir görmək, hansısa bir addım atmaq mümkün olmalıdır. Bu çox vacibdir. Həm tələbə, müəllim tələbə istiqamətində, həmçinin də tələbədən müəllim istiqamətində. Yəni, təkrar edirəm, bu eşidilə bilən, başa düşülən, üzərindən addım atıla biləcək bir əks rabitə olmalıdır. Anlaşılan bir rabitə olmalıdır. Cəfər bəy, mikrofonunuz sönülüb. Üzrlü sayın.
Deməli, cənab professor, sizin maraqlı çağırışlarınızdan biri də bu sualdır ki, fəaliyyətinizə, öz addımlarınıza hansı sıxlıqda, nə qədər tənqidi yanaşırsınız? Yəni, siz müəllimi bir dəyərləndirici olaraq görür və qeyd edirsiniz ki, müəllim öyrətdiyinin dəyərləndiricisidir. Müəllimlərin əsas vəzifəsi həm də şagirdlərinin üzərindəki təsirlərini nə qədər effektiv olub-olmadıqlarını dəyərləndirməkdir. Yəni, kim öyrənib, kim öyrənməyib, niyə, səmərəli olan nədir? Sizcə bu baxışın hər müəllimdə əks olunması üçün biz nələr etməliyik? John, one of your statements, one of your ideas is how frequently we actually review the actions and with what degree of criticism. That is to say, you see the teacher as the evaluator of what he or she teaches. The main task of teachers is to assess their impact on their students and to know whether they are effective or not, whether it works or not. So it is key to know, who did learn and who did not, why, what is effective. Having that said, what do you think we need to do to ensure that this approach is reflected in every teacher? It seems surprising but fascinating that the biggest effect is when teachers work together to evaluate their impact. Remember, 80% of what happens in a class, a teacher does not see or hear. So just listening to a teacher reflecting is about 20% of what happened. How do you get other teachers to help and other resources to help teachers see their impact on the other students? And I think there are three ways that we can do that. We need to look at how teachers are interpreting the test scores, how they're interpreting the actual student work that they do, and how they listen to the students' interpretation of their progress. But they need other teachers to critique that and to provide alternative interpretations. And when that works in schools, it's dramatically powerful for students. So we need to create time in the school day where school leaders are able to work with teachers in a safe environment to critique each other. Cəfər bəy, sualla bağlı çox məftun edici və gözlənilməz bir nəticəni mən sizə diqqətinizə çatdırmaq istəyirəm ki, sən demə ən gözəl şəkildə, bax, bu yanaşma, sualınızda da səslənən yanaşma, müəllimlərin birlikdə işi zamanı ortaya gəlmiş olur, ərsəyə gəlmiş olur. Yəni, nə zaman ki, müəllimlərin tədrisi, yəni bu tədrisin yaratdığı təsirin qiymətləndirilməsi üçün müəllimlər birləşəndə daha yaxşı olur. 80%, təsəvvür edin, 80% sinifdə baş verənlərin 80%-ni müəllim görmür və eşitmir. Müəllim yalnız yerdə qalan o 20% haqqında agahdır. Yəni demək istəyirəm ki, o 20%-ə bələddir ki, nəyi gördü, nəyi eşitdi. Amma 80% sinifdə baş verənləri görmür və eşitmir. Aparılan nəticələri, tədqiqatlara görə. Bunun da 3 üsulu var. Birinci üsul odur ki, məsələlərə nəticələr baxımından yanaşmaq. Yəni, testlər zamanı, imtahanlar və testlər zamanı göstərilən nəticələri gözə almaq. İkinci yanaşma, sinif otağında tələbənin göstərdiyi performans, yəni onun nailiyyətləri. Biri imtahandakı göstərdiyi nailiyyətlər göstəricidir. İkinci, birbaşa olaraq davamiyyət, sinifdə olan davamiyyətli nəticələri, performansı. Üçüncü isə tələbələr öz performansını, yəni öz o nailiyyətlərini, davamiyyətini necə anlayırlar, necə başa düşürlər, boşluqları, nailiyyətləri necə görürlər, problemləri necə görürlər, bunu anlamaq. Bu üçünü anlamaq çox vacibdir. Üçünü də anlamaq üçün müəllimlərin birgə işi vacibdir. Müştərək iş, kollektiv iş, yəni ikilikdə, cüt şəklində müəllimlərin bir-birinə kömək etməsi qiymətləndirmədə çox vacibdir. Dramatik səviyyədə dəyişir vəziyyəti. Əgər məktəbdə belə bir imkan yaradılırsa, bunun üçün də vaxt lazımdır. Təbii ki, müəllimin üzərindəki yüklə yanaşı ona bir imkan da verilməlidir ki, digər bir müəllimlə, həmkarı ilə birləşsin və bu qiymətləndirməni həyata keçirə bilsin. Belə olduğu təqdirdə nəticələr də dramatik səviyyədə müsbət olur. Cənab Hatti, çox maraqlı çağırışlarınız üçün sizə sonsuz təşəkkür edirik.
və yekun olaraq bir neçə sualı ünvanlamaq istəyirik icazənizlə. Və elə müəllimlərdən danışmışkən, siz qeyd edirsiniz ki, müəllimləri yetişdirən müəssisələr tanıdığım ən iflas edən qurumlardır. Niyə belə düşünürsünüz? Biz müəllimləri necə yetişdirməliyik? Thank you for very valuable insights, John. We appreciate very much. So the very final questions, if we may. The most bankrupt institutions, that's what you said, the most bankrupt institutions are those that are dealing with teachers' development. So why do you think so, John? How should we develop teachers in the right way? Well, firstly, there is very little evidence about the impact of initial teacher education. And that's the first disappointment. Secondly, we know teachers learn most of what they learn in their first year in the classroom and half again in the second year, and very little from teacher education. So what we need to look is focus on the outcomes of initial teacher education, whereas nearly all the policies look at the coursework, the entry. I'm not greatly interested in that. I want to know that graduates are classroom ready. And here in Australia, I have a role in a political position where we can look at that, and we have introduced a teaching performance assessment that every institution has to do with very high standards to demonstrate that their students are ready to go in the classroom. And we're considering changing our teaching model so that teacher education institutions have to procure funds to work with students in their first 3 years in the classroom, so that they break that divide down between them and the schools. Yes, we need excellent teacher education programs, and there are many of them. But unfortunately, there are a lot where the students are not prepared to face the everyday classroom. Cəfər bəy, sualınıza cavab olaraq bildirim ki, elə bir tədqiqat nəticələri, yəni yoxdur ki, və yaxud da onlar çox azdır ki, həqiqətən də müəllimlərin ilkin hazırlığı ilə bağlı o təhsil müəssisələrinin səmərəliliyini təsdiq etsin. Yəni bu müəllim hazırlığı ilə bağlı tədris müəssisələrinin səmərəliliyinə dair təsdiq edici sübutlar çox azdır. Yəni əsas etibarilə müəllimlər tədris etdiyi birinci və ikinci ildə praktikada daha çox bilik əldə edirlər. Nəinki ondan öncə müəllimlərin o tədris mərkəzlərində, müəllimlərin təhsil müəssisələrində. Və biz daha çox nəticələrə diqqət yetirməliyik. Nəzərlərimizi daha çox həmin o müəllim təhsil müəssisələrinin nəticələrinə baxmalıyıq ki, onlar həmin müəssisələrin məzunları nə dərəcədə hazır, müəllim olmağa hazır məzunlardır. Biz elə mənim indi Avstraliyanın özündə də bu sahədə təhsil siyasətinin formalaşmasında da, onun çərçivəsində də biz ən yüksək qiymətləndirmə standartlarını tətbiq etməyə çalışırıq ki, pedaqoji universitetlər, pedaqoji təhsil ocaqları, müəllimləri hazırlayan o təhsil ocaqlarının məzunları tam mənada tədris ocaqlarında tədris etməyə hazır olsunlar, müəllim kimi hazır olsunlar. Təbii ki, bunun üçün əlavə vəsaitlər, resurslar tapılmalıdır ki, heç olmasa bu tələbələr 3 il praktika keçsinlər. 3 il ərzində təhsil aldıqları o pedaqoji təhsil müəssisələrində praktika imkanları qazansınlar və reallıqda, praktikada bu biliyə yiyələnsinlər. Bu bizim üçün əsas prioritet məsələlərdən biridir ki, pedaqoji təhsil ocaqlarının məzunları hazır müəllim kimi yetişsinlər. Yəni orada onlara verilən təhsil praktikada özünü doğrultsun. Hələlik ki, bu belə deyil, amma biz bununla bağlı ən yüksək standartları Avstraliyada tətbiq etməyə çalışırıq. Cənab Haddi, siz 12 ildən çox müddətdə Yeni Zelandiyanın bütün ibtidai və orta məktəbləri üçün vahid qiymətləndirmə və hesabat sistemi hazırlamışsınız. Bu barədə nə demək istərdiniz? Ümumiyyətlə, bu yerdə bu suala bir əlavə də etmək istəyirəm icazənizlə. Deməli, Azərbaycan Müəllimi qəzetinin redaktoru, şöbə redaktoru Oruc Mustafayev də belə bir sual qeyd edib ki,
Avstraliya bütün dünyada məktəb direktorları və müəllimlər üçün təhsil standartları hazırlayan bir ölkə olaraq tanınır. Bu standartlar bir neçə ölkələrdə tətbiq olunur. Bəs cənab Həddi təhsildə standartlar məsələsinə necə baxır? Və sizə təşəkkür edir. John, we have two questions actually. The first question is that for 12 years you have been developing a unified assessment and reporting system for all primary and secondary school in New Zealand. So what would you like to say about it? What's your experience? And there's also the question by the editor of Azerbaijan Məlumi. That's the name of the newspaper. Mr. Oruch, he wonders that what do you think about standards in teaching? Because Australia is globally known as the country that sets the education standards for leaders in school, for the school principals. So what do you think about it? Well, firstly, yes, I was leading the team that developed the assessment scheme for primary school and high schools, and we worked backwards. We started with the reports and we showed them to teachers and students and principals. And if they didn't understand them, the report was wrong. If there was no decision, the report was wrong. And then we backfilled them with the questions. And what we're very proud of is it's a voluntary system, and 80% of New Zealand teachers and school leaders are using that system 20 years later. When a system is built to help teachers improve their teaching, as opposed to measure the kids and blame the schools, then assessment can be very, very valuable. And that's my biggest lesson from our project in New Zealand. Let me answer that one first, Martin, then I'll go to the other one. Okay. Birinci suala mən cavablandırım, sonra keçim ikinci suala. Bəli, həqiqətən də qeyd etdiyiniz kimi 12 ildən çox bir müddət ərzində biz belə bir qiymətləndirmə sxemini hazırlamışdıq. O qiymətləndirmə sxemi həm ibtidai, həmçinin də orta təhsil məsələləri üçün nəzərdə tutulmuşdur. Əslində biz orada yanaşma bizim əks istiqamətdə idi. Biz hesabatlar hazırladıq və bu hesabatları, yəni qiymətləndirmə ilə bağlı təqdim etdik müəllimlərə, məktəb liderlərinə və onlar bizə dedilər ki, nə doğrudur, nə yanlışdır. Yəni bizim gəldiyimiz qənaətlər, yəni onların fikirlərini öyrənməyə çalışdıq. Ən qürur verici məqam odur ki, 20 il sonra, yəni bu sistem könüllüdür. Birinci onu deyim, icbari deyil, könüllüdür. Və 20 il sonra, keçəndən sonra bizim bu sistem üzrə təklif etdiyimizi Yeni Zelandiyanın 80% məktəbləri və müəllimləri bu sistemdən istifadə etməyə başladılar. Qiymətləndirmə sxemindən istifadə etməyə başladılar. Yəni burada qiymətləndirmədə əsas məqam məhz müəllimlərin tədrisi, onların tədris üsulu və yaratdığı təsir üzərində qurulmuşdur, nəinki tələbələrin göstərdiyi nəticələr. İndi keçirəm ikinci sualın cavabına. Please, John. I think in Australia, we have professional standards for teachers, for school leaders, and for teacher education programs. And the organisation that I am the chair of, which is owned by our federal government, they are legislated. I think we're the only country in the world where we have legislated standards. Teachers love them. They were involved in building them, and they use them so often to see how well they're performing. There are 4 levels. There's graduate, proficient, highly accomplished, and lead. And the idea is to grow through those levels. It has been a stunning success, and it's created a common language about what standards are in those 3 areas. John, can you repeat those 4 levels, the graduate, professional, and what were the other 2? Graduate, proficient, highly accomplished, and lead. Cəfər bəy, ikinci suala gəldikdə, Loji müəllimin sualına gəldikdə, əslində bizdə Avstraliyada peşə standart müəllimlərə şamil olunan, müəllimlərə, məktəb liderlərinə və bir də proqramlara şamil olunan standartlar var, peşə standartları var. Həmin peşə standartlarının formalaşmasında mən özüm də iştirak edirəm. Əslində bu federal hökumət səviyyəsindədir. Yəni yeganə ölkədir ki, federal hökumət səviyyəsində belə bir qanunverici orqan, yəni qanunverici statusa malikdir. Təsəvvür edin, yəni qanunverici statusda biz bu peşə standartlarını müəllimlər üçün, məktəb liderləri üçün və
proqramlar, yəni tədris proqramları ilə bağlı bu standartları işləyib hazırlayırıq. Müəllimlər onları çox sevirlər. Çünki müəllimlər onların hazırlanmasında özləri iştirak edirlər. Həmin o standartların hazırlanmasında. Burada 4 səviyyə var. Məzun səviyyəsi, peşəkar səviyyəsi, sonra daha üstün səviyyə və bir də ki, aparıcı səviyyə. Yəni bu standartlar üzrə belə 4 belə bir bölgü var, təsnifat sistemi var. Çox sağ olun cənab Hatti. Yəni Oruc müəllim öyrənmək istəyir ki, təhsildə standartlar məsələsinə siz necə baxırsınız? Yəni hər ölkədə tətbiq olunmalı bu standartlar, yoxsa milliləşməlidir? What do you think? Do you think that the standards in education should be applied in every country? And what is your overall feedback in regards to the standards in education? If I was advising your minister, I would advise him to let the profession create the standards and legislate them. Teachers set very high standards, and so let's do that to make them do, and then structure our education and promotion system around attaining those standards and recognizing expertise. And that's the best way I know and have seen how you can raise the quality of schools and also convince the parents that schools have experts in them. And so my struggle too often is governments add more and more and more and more curriculum and tasks for teachers to do. But if they focused on the standards and the quality of teaching and let the profession lead that, I think we'd have a much better system. Mən sizin nazirin müşaviri olsaydım, yəni Azərbaycan Respublikasının Təhsil Nazirinin müşaviri olsaydım, şəxsən tövsiyə edərdim ki, belə peşə standartları yaradılsın və bu peşə standartlarının yaradılmasında, həmçinin onların tənzimlənməsində, yəni onların həmçinin icra olunmasında, hətta qanunvericilik səviyyəsində müəllimlər iştirak etsinlər. Müəllimlər bir qayda olaraq yüksək standartları xoşlayırlar. Yəni onlar istəyirlər ki, tələbələr ən yüksək qiymətlər alsınlar və s. Yəni eyniliklə də burada tələbələri bu tədris standartlarının tətbiq olunmasında, formalaşmasında cəlb etmək çox vacibdir. Bunun ardınca bu standartların tədrisdə, təhsil sistemində tətbiqi mexanizmi qurulmalıdır. Onun ardınca bunun təşviq mexanizmi sistemi qurulmalıdır və bir də ki, nailiyyətlərin tanınması olmalıdır. Yəni, müəllimlər bir araya gəldilər. Bu standartları müəyyən etdilər, təhsil standartlarını müəyyən etdilər. Onun tənzimlənməsini həyata keçirdilər, icra edirlər. Buna yanaşı təşviq və həmçinin də nailiyyətlərin tanınması, həvəsləndirmə sistemi də qurulmalıdır. Digər tərəfdən valideynlər də, yəni onlar da inandırılmalıdır ki, övladlarını göndərdiyi məktəblərdə bu standartlar tətbiq olunur. Yəni burada əyanilik olmalıdır. Mən bilməliyəm ki, mənim övladım filan məktəbə gedir və filan məktəbdə həmin bu standartlar yoxlanılır və onlar yüksəkdir. Yəni buna dair də belə bir əyanilik olmalıdır. Təəssüf ki, ölkə hökumətləri həddindən çox kurikuluma yüklənirlər. Yəni kurikulum üzərində o diqqət, nəzər daha çoxdur. Amma mən daha düzgün hesab edirəm ki, təhsil standartlarının üzərində qurulmalıdır iş, proses və burada peşəkarlar, yəni müəllimlər özləri iştirak etməlidirlər. Cənab Hatti, çox təşəkkür edirik və icazənizlə son 2 sualı sizdə vermək istəyirik və sizin belə bir fikriniz var ki, bunu biz hər zaman belə etdik demək irəliləyiş üçün maneədir. Həm də müəllimlər çox zaman önəmsiz məsələlər haqqında müzakirə aparırlar. Bəs başqa maneələrimiz nələrdir? Ümumiyyətlə, hansı müzakirələrdən hansı müzakirələrə keçməliyik? Thank you indeed, John. The last 2 questions, if we may. That's the way we always do it. This is the statement which is actually the barrier that impedes the move forward. And also, teachers often argue about trivial issues. That's what you say. So what other obstacles, what other barriers do we have? What kind of discussions we need to switch to? We need to stop talking about the structure of schools, about how bad the school down the road is. We have to stop tweaking the curriculum and adding more and more tests
And we have to start reliably identifying and esteeming the expertise in our teachers and school leaders. Scaling up success is the major focus of any education system. Mən deyərdim ki, biz məktəb strukturu üzərində o müzakirələri azaltmalıyıq. Həddindən artıq çox, yəni məktəbin strukturu, məktəbin quruluşu haqqında söhbət edir ki, filan küçədəki filan məktəb bərbad vəziyyətdədir və s. və ilaxır. Biz kurikulum üzərində də həddindən artıq çox yüklənməni də yandırmalıyıq. Testlərin sayını artırmağın qarşısını almalıyıq. Biz uğuru, yəni müvəffəqiyyətli olan məqamları, uğurla alınan, özünü doğruldan məqamların miqyasını artırmalıyıq. Nə yaxşıdırsa, nə özünü doğruldursa, nə həqiqətən müsbət təsir yaradırsa, bax, onları artırmalıyıq. Cənab professor, sizcə təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, bu çağırışlar nələrdən ibarət olar? Və əgər mümkündürsə, xahiş edirəm, elə bu sualın içində bu suala da cavab verəsiniz, mümkündürsə. Və siz qeyd edirsiniz ki, təhsil prosesinə şagirdlərin gözü ilə baxmalıyıq. Niyə tədris prosesinə şagirdlərin gözü ilə baxmalıyıq? Və bir daha sizə sonsuz təşəkkür edirik. Dəyərli vaxtınızı, qızıl məsləhətlərinizi, ideyalarınızı bizimlə paylaşdığınız üçün. Çox təşəkkürlər. Xüsusi zövq aldıq bu söhbətdən. Professor, it's so enjoyable that we cannot refrain from asking questions. So the last question, actually. Why do you think we need to look at the teaching process through the lenses, through the eyes of students? And the second question is, if you compare the new challenges in education to the 8-pointed star, what do you think these challenges will consist of? Thank you again. Thank you very much for your wonderful insights. And Martin, I've put the 8, because I prompted that question, in the chat box to make your job easier. Thank you very much, sir. I appreciate it. The first part is, why should we look through the eyes of the students? Because that's when we hear our impact. That's when we know if we did or we didn't have an impact. And that's why the focus is so much on looking at the impact of your teaching through the eyes of the students. And then the 8 points, you can see them on the Thank you, sir. Yeah, I will interpret them. Bilirsinizmi Cəfər, burada vacib məsələ odur ki, biz təhsil və konkret olaraq tədris prosesinə tələbə gözü ilə baxanda, şagird gözü ilə baxanda, yaratdığımız təsirə bələd oluruq ki, biz o təsiri yaratmışıq, yoxsa yox. Və səmərəli olmuşuq, yoxsa olmamışıq. Çünki müəllim tədris edir, bu biliyi aşılayır və yalnız imtahanla nəticəyə dair müəyyən mühakimə edə bilir, müəyyən fikir yürüdə bilir. Amma tələbənin gözü ilə bunu başa düşmək, düzgün qavramaq, bu yalnız qeyd etdiyim kimi tədrisə tələbə gözü ilə baxdığımız zaman baş verə bilər. Və sualınızla bağlı, 7 güşəli ulduzla bağlı tədrisdəki çağırışlara dair mən professor qeyd edir ki, chat bölməsində cavab yazmışam. İndi o cavabı oxuyub sizə tərcümə etməyə çalışıram. Mümkündürsə, əslində burada professor tərcüməçini təqdir edir. Düşünmürəm ki, bu 8 güşəli ulduz sualı buna aid idi. Yəni, professor, indi bir daha biz sualı professor ünvanlayaq. Əgər mümkünsə təkrarlaya bilərim, yəni xülasə olaraq, yəni qısa bir point olaraq qeyd edə bilərmi? John, I'm Təhsildəki 8 güşəli çağırışları. having hard times in finding that answer in the chat box, but can we just verbally, very briefly, elaborate that, that question, in terms of the answer, what would be those 8 challenges in your view in education if we compare it to the 8-pointed star? Thank you, by the way, for your feedback. It's very valuable, sir. Well, let me do the 8 one at a time. And the first one, self-respect. Yes. Birincisi özünə hörmətdir. Respect for self. Birincisi Respect for others, sorry. Respect for others. Və digərlərinə hörmət. Progress to achievement. Nailiyyətə doğru gedən təkamül.
schools are inviting places to come and learn. Gəlib öyrənmək üçün məktəblərin cazibədar yer olması, yəni məktəbə gedib təhsil almaq üçün həvəsin olması, məktəbin elə bir yer olması. Become collaborative team players of the world. Dünya səviyyəsində əməkdaşlıq ruhlu, kollektiv bir komanda formalaşmaq. Appreciate and grow the values of the land, of the country. Vətənin, torpağın dəyərini başa düşmək, onu yüksək tutmaq. Learn to give back. Və geri vermək, tək götürmək deyil, həmçinin sən də nəyisə verməlisən, onu öyrənmək, onu bacarmaq. And love of learning and being a child. Öyrənməni sevmək və bir də ki, uşaq olmaq. Thank you so much. Çox təşəkkür edirik bizə vaxt ayırdığınız üçün və eyni zamanda tərcüməçimiz Mətin Axundluya bu işdə bizə dəstək olan, ekran arxasında olan İsfəndiyar Əmrahova da xüsusi təşəkkür edirik və eyni zamanda bir daha mən Təhsil Nazirliyinin rəhbərliyinə xüsusi təşəkkür etmək istəyirəm. Və icazənizlə proqramımızın, bugünə qədərki olan proqramımızın ənənəsinə sadiq qalaraq çox qısa bir hekayəni səsləndirməklə yekunlaşdıraq. Çox sağ olun. Thank you for your valuable time, Professor. It was an honor and privilege to have you with us. Thank you for your valuable time and wonderful insights. In the meantime, I would like to thank everyone who put effort in organizing and arranging our program, including the management of Ministry of Education of the Republic of Azerbaijan and also the T-Network platform team and also our interpreter. I shall see you in Baku. Və icazənizlə yekun bir hekayəni səsləndirmək istəyirəm və bununla da proqramımızı yekunlaşdıraq. Professor, we would like to wrap it up with a little story, with a little anecdote, if you like. That will be the ending tone, ending notes of our wonderful program. And thank you again. Now I'm going to spell it out and I will interpret. Əziz və hörmətli yeni çağrıçılar, bir gün iki odunçu işləyərkən onlardan biri fasilələr verir. Digəri isə dayanmadan çalışır. Amma günün sonunda ən çox iş görən fasilələrlə çalışan olur. Dayanmadan çalışan təəccübünü gizlətməyərək, axı bu necə olur sualını verir. Digəri isə, bəzən mən fasilələr verib, həm özüm dincəlir, həm də baltamı itiləyirdim, deyir. Bəlkə də əsas çağırışlardan biri kəmiyyət yox, keyfiyyətdir, elə deyilmi? Biz də bunun önəmini nəzərə alaraq, bugünkü verilişin mövsümün son buraxılışı olmasına qərar verdik. Növbəti tədris ilində, növbəti yeni çağırışlarda görüşənədək. When two woodcutters work, one of them gives breaks. The other works without stopping. But at the end of the day, the one that was making breaks gets more job done than the other one. Being puzzled and surprised, the one who worked with no breaks, he wonders and says, after all, how does this happen, for God's sake? The other one says, well, I took breaks and I rested myself and I sharpened my axe. Perhaps one of the main challenges is quality, not the quantity, isn't it? Taking into account the importance of this, we decided that today's program will be the last release of the season. So see you again in the next academic year until the meeting in the next new challenges. Bye-bye. Thank you so much.